Hər kəs salam dostlar, mən Məhəmməd. Bugün sizlərlə birlikdə yepyeni bir kart açımı videosuna qarşıdayım. Bugün sizlərlə birlikdə düz 12 paçka, yəni kart açacaq. Yəni sizlərlə birlikdə bugün 12 paçka kart açacaq. Altdan video like atıb bizə dəstək ola bilərsiniz. Keçin kart açımınızı. Bir paçkada belə bir kart var. Keçin açdığım kartlar bunlardır dostlar. Muhammed Salah falan. Bugün də bir paçkada bundan açım dedim. İndi canım bu kart açımlarda keçə görə nə çıxır içindən. Görə nə çıxır içindən götürür baxır. Ivan Perisic, Yan Somme. Yəni Yan Somme çıxmışdı, amma Ivan Perisic yox idi. Dəyəri 45 milyondur bu oyuncunun. Yan Somme'nin qiyməti isə 18 milyondur. Dostlar, içindən isə 50 manat pul çıxdı. İstəyirəm. İndi keçək UEFA Çempionlar Liqası 2018-2019 məsumun kartlarını. Məndə bu kartlardan bir az var. Çünki təzə çıxıb bu kartlar. Onun üçün bir azdır. Bugün sizə birlikdə 24 dənə kart açacaq. Keçək kart açımını. Bu kartdan başlayaq. Görək içindən nə çıxacaq dostlar. De Gea, Lewandowski. Bəli dostlar, De Gea ilə Lewandowski çıxdı. Baxın. İçindən 200 manat, təzə çıxmış 200 manat çıxdı. Bunu qoyuram bir qırağa, pulu qoyuram bir qırağa. Belə qoyum görürüm. Bunu indi açaq, görək bunun içində nə çıxacaq. Dostlar, əgər bu kart açımının davamı üçün sizlərdən 15 laq gözləyirəm. Silva, Bale, Bale. Yenə də 200 manat, deyəsən o çoxu ilə 200 manat. Keçək bu kart açımına. Paketi qırağa qoyaq. Luis Fernando Luis, Gonzalo Higuain. Bəli usta, ikisi də eyni qiymətdir. Amma üçünü qoyuram bura. 100 manat çıxdı bir dəfə. Bu kart açımına keçək. Belə bir kartdır. Blin, o Neymar. Neymar çıxdı. Neymar. 95 milyon dəyəri var. Bu dəfə də 100 manat çıxdı dostlar. Bunu belə çəkək. Görək bu içində nə çıxacaq. Belli, Ribery, Frank Ribery çıxdı. 90 milyon dəyəri var, 73 milyon dəyəri var, 200 manat çıxdı bir dəfə. Keçir bu kartı çıxmına görə bu içində nə çıxacaq? Dağıtırıq. 200 manat çıxdı. Kart olaraq, Pogba, Paul Pogba, Ramos. Yaxşı kartlar çıxdı o. Manchester United hələ ki, yaxşı çıxır. Real Madrid hələ ki, yaxşı çıxmadı. Bale-lə Ramos çıxır. Barça çıxmayıb. İndi bunu da açaq. Ooo, Thiago, 200 manat. Lucas Digne, Barcelona-dən çıxmır, çıxdı. Lucas Digne, amma o artıq Everton-dadır. Thiago Silva. Yo, Thiago... Hə, Thiago Silva. 200 manat çıxdı. Bunu qoyaq bir qırağa. Bu kartlar... Nəşə belədir. Dostlar, gördüyünüz üzərə bu kartlardan görək nə çıxır. Buna baxayım, bu paketdən görək nə çıxır. Kərim Benzema, Rafael Varan. Bunu da qoyaq bir qırağa və yenə də 100 manat. Yəni, bundan 100-200 çıxır deyəsəm. Görək bu kart, bu paçkada nə çıxacaq, baxa görək. Yenə də deyirəm dostlar, əgər kart bölümünün 3-cü bölümünün üçün sizlərdən 15 like gözləyirəm. Thiago Alcantara. Gözləyin nə dostlar, bir dənə buna baxalım. Bu kartdan elə bir adı səhv deyil. Mən deyirəm axı, nəsə bunda səhvliyi var. Hə,
Bu kart səhvdir. Thiago Silva yazmaq. Thiago Silva'nın yerine başka oyuncu yazıblar. Thiago Alcantara. Baxın dostlar, ikisi de eyni kartdan matları dəyişikdir. Özü Paris Rennen'də Brazilyalı Thiago Silva oynayır. Mən deyirəm, axı, nəsə burada bir dənə də, yəni Smalling çıxdı. Manchester United 100 manat yenə də. Ancaq 100 manat çıxır desə. Görsək bu kartda görəyinə var. Dostlar, Free Fire videosu gəlir. Challenge'lı bir video olacaq. Ya da paydus saati ola bilər. Yəni, hər cür video qoya bilərəm. Keçəb, Boateng. Denis Suarez. Denis Suarez de yaxşı deyəm. Kartları belə şey qoyam. Denis Suarez. İndi görək. Bu patikadan nə çıxacaq? Dostlar, Free Fire videosu indi deyəcəyim. Free Fire videosu hazırlamışam. Yəni möhtəşəmsə baxın indi. 2 günə ya da 3 günə atacam oldu. Fernando Torres 90 milyon dəyəri var. O bu fon çıxdı. Amma bu 2018-2019 olsa bu fon Paris'də oynayır. 85 milyon zordur. Bu fon. Bunu da qoyaq bir qırağa. 100 manat. Yenə də 100 manat. Ancaq 100-200. Sonuncu kartımızı açırıq. Sonuncu kartdan məncə nəsə belə yaxşı kart çıxmayacaq. Elə gəlir mənə görə edə nə çıxacaq. Ayda Messi yenə çıxmadı. Ronaldo yenə çıxmadı. Bu dörtlüdən bir dənə Neymar çıxdı. Açırıq dostlar. Görək nə çıxır. Semedo. Bunu soyadı yadından çıxdı. Yenə ilə başladı. Manuel Noya çıxdı yenə də dostlar. 75 milyon. Semedo. Yəni bu Portugaliyalıdır. Dostlar bu kartlar indisə. Yəni burada pullar sizə göstərim. 12 dənə pullar. Pullar belədir. Dostlar görürsünüz. Bu qədər pul çıxdı. Bunları bir qırağa qoyuram. Kartlara baxın. Kartlara baxın. İki patika. Bunları yenə saymıram. Bunlar cırılıb. O da getdi. Lucas Digne. Dostlar. Bilet deyə elə bir. Olmuşdur. Belə kartlar. Yəni bunları indi mən tək-tək eləyim, dönürəm. Bəli dostlar, döndüm. Gördüyünüz üzərə kartlar bu qalınlığındadır. Yəni niyə? Çünki bu kartlar çox nazikdir. Həm də bundan 12 pat qaçdı. 24 dənə burada kart var. 24 dənə kart açdıq sizlərə birlikdə. Heç bir eyni çıxmadı. Sadəcə Thiago Alcantara'nın yəni üzünü səhv qoymuşdular. Thiago Silva'nın. Thiago Silva'nın şəklini düz qoymamışdılar. Neymar, De Bruyne, Fernando Luis, Higuain, Bailey, Frank Ribery, Sergio Ramos, Paul Pogba, Rafael Varane, Karim Benzema, Gareth Bale, Silva, Thiago Alcantara, Smalling, Boateng, Denis Suarez, Gigi Buffon, Torres, Fernando Torres, Robert Lewandowski, David De Gea, Lucas Digne və Thiago Silva dediyimiz Thiago Alcantara. Bəli dostlar, bu qədər kart açdıq. Əvvəlki kartlarım da bunlar idi. Gerard Piqué bunları buna qoyduğumuzda bu qədər alınır. UEFA Çempionlar Liqası kartlarımız bu qədər. FIFA 2018 World Dünya Çempionatı kartlarımız isə bu qədərdir. Bu kartları saymadım deyəsən. Hə, bunları da qoyaq. Kartı açsaq sizlər bilincə qoyaq. Olsa bu kartlardan 70 neçə dəyəndir olmuşum deyim sizə. Burada nəsə əyri çıxdı ya, bu niyə belə əyridir? Sizlər bunun qalınlığı da bu qədərdir. Baxın olsun. Sizlər indi bunu bunun üstünə qoyduğumuzda nə olunur?
Oyda bunu açmamışıq ki. Neyse neydi o? Mən deyirəm o kartlar azdır. Manuel Noye. Bunu da qoyaq üstüne. Ve doldu. Vəli dostlar, bu qədər təpdəz açdığımız kartlar. Yəni bu qədər. Bu qədər də pulumuz var. Əvvəlki pulları göstərim gəllə. Bəli dostlar, döndüm. Gördüyünüz üzere burada balaca kartlarım da var. Yani bunlarla elə belə oynayıram. Bunlarla ama elə belə yani kolleksiya için bir şey yığıram. Təptəzə. Bunlarla da elə belə oynayıram yani. Bunların hamısını birləşdirəndə. Belə alınır. Bunu qoyaq bir qırağa. Yani bunu mən bir həftədə yığmışam. Sizlerle birlikte kart açılmanda bu kadar da pul. Pullar da az olabilir çünkü hamısını yani. Usta bu kadar da pulumuz var. Bəli dostlar, yani videomuz buraya kadardı. Eğer bu videonun devamı için sizlerden 15 like gözlüyorum. Kanalımız 40 abone olduğu. Yani 40 aboneye özel maraqlı Free Fire videosu gelecek. Eğer belə kart açılımlı videolarımı daha çok gelmeyi istəyirsinizsə, alttan videoya like atın, kanalımıza abone olun. Eğer bu video sizlerden 20 like gelirse, gördüğünüz üzere 20 tane kart buradan. 20 like, ne kadar like geldi o kadar da kart çıxacaq. Bəli dostlar, yani ne kadar like geldiyse bu videoya, yani ne kadar çok kart like geldi buradan, yani kartları məhv eləyəcəyik, yani belə bir dəli bir olaya girdi. Yani 20 like at, 20 dənə bu kartları məhv eləyək. Düzdür, yandırmaq olmaz, yani oyuncuya yani hörmətsizlik olar. Onun üçün adi belə cıracıq, tam cıracıq ki, yani tanınma salar üçün. Niyə? Çünki dostlar elə bilərsiniz ki, yani mən bunu ortadan cırdım, sonra yapışdıracağım. Onun üçün bu kartları elə yani günə qoyacaq ki, 20 like gəlsə, yani ya da belə olsun, ne kadar çox like geldi o kadar olsun. Dostlar belə idi ya videomuz. Eğer bu videoların devamı için sizlerden yani yaxşı bir like gözləyirəm. Eğer yaxşı bir like gələrsə növbəti videomuz gələcək. Yani videomuz buraya qədər idi. Sağ olun, salamat qalın.